Sözün mənasını açıq de dostum. Ürək deməyəni bilməyə dəyməz. İnsanın dalınca yaman danışıb yanında üstünü silməyə dəyməz. Arada hörməti pərdəni çırıb, göz gözə baxanda şübhəli durub, bir sözlə adamın qəlbini qırıb, sonradan üzünə gülməyə dəyməz. İnsandır yaradan hər anda dastan, gəh bar verər, gəh tez solar bostan. Dar gündə ayrılıb sevimli dostdan, şad gündə yanına gəlməyə dəyməz. Hikməti tez duyur aqil olanlar, sözün sərrafları Asimi anlar. Ürəksiz yazılan böyük dastanlar, sərras söylənilmiş gəlməyə dəyməz.